Növbəti toxum sərgi satış yarmarkası Hacıqabul rayonunda təşkil olunub. Yarmarkada Aqrar Xidmətlər Agentliyinin müvafiq qurumları, Aqrar Kredit və İnkişaf Agentliyi, Aqraservis Açıq Səhmdar Cəmiyyəti, Dövlət Toxum Fondu, Aqrar Sığorta Fondu, Azərbaycan Toxumçular Assosiasiyası, Yerli Toxum İstehsalçıları, Elmi Təhqiqat İnstitutları, toxum istehsalı və satışı ilə məşğul olan şirkətlər, fermerlər iştirak ediblər. Tədbirdə çıxış edən Hacıqabul rayon icra hakimiyyətinin başçısı Rüstəm Xəlilov bildirib ki, rayonda iqtisadiyyatın əsasını kənd təsərrüfatı təşkil edir. Aqrar sahədə uğurlu islahatların həyata keçirilməsi məhsuldarlığın artmasına ciddi təsir göstərib. Kənd təsərrüfatı naziri İnam Kərimov bildirib ki, hər il olduğu kimi bu ildə toxum satış yarmarkalarına maraq böyüdü. Nazirin sözlərinə görə yüksək məhsuldarlığın əldə olunması üçün ilk addım keyfiyyətli sertifikatlaşmış toxumdan başlayır. Əkin materiallarının düzgün seçilməsi yekun nəticədə fermerin yüksək məhsuldarlıq və daha çox gəlir əldə etməsinə səbəb olur. Deyirdik ki, bu günləri bütün ölkələri narahat edən, maraqlandıran əsas məsələlərdən biri də onların ərzaq təhlükəsizliyinin təmin edilməsi. Ərzaq təhlükəsizliyi deyikdə biz ilk növbədə dənli bitkilər, taxıl məhsulları, buğda, ərzaqlı buğdana düşürük və ərzaqlı buğdanın o cümlədən digər taxıl məhsullarının ərsəyə gəlməsində yüksək məhsuldarlığın keyfiyyətli məhsulun əldə edilməsində ən vacib şərtlərdən biri də fermerlərin keyfiyyətli toxumla təmin edilməsidir. Və burada əsas məqsəd bizim toxumçularla fermerləri bir araya gətirmək, fermerlərin birbaşa öz istədikləri keyfiyyətli məhsulu, keyfiyyətli toxumları birbaşa satışı həyata keçirən toxumçular və toxumçu şirkətlər tərəfindən əldə edilməsidir. Daha sonra tədbir iştirakçıları müxtəlif növ toxumların sərgiləndiyi pavilyonlara baş çəkib fermerlərlə görüşüblər. Fermerlərə əkin materialı kimi yalnız sertifikatlı toxumdan istifadə eləmək, toxum seçimi zamanı torpaq iqlim xüsusiyyətlərini nəzərə almaq, istehsal prosesində aqrotexniki qulluq qaydalarına tam şəkildə riayət eləmək tövsiyə olunub. Toxum sərgi satış yarmarkalarımız yekunlaşmaq üzrədir və yarmarkaların gedişi göstərir ki, bu illəri sertifikatlı, keyfiyyətli toxum almaq istəyən əkin materialı kimi yüksək keyfiyyətli toxumlardan istifadə etmək istəyən fermerlərimizin sayı çoxdur və fermerlərin müxtəlif bölgələrdə keçirilən yarmarkalarda iştirakını təmin etmişik, logistik dəstək göstərmişik ki, gəlsinlər, tanış olsunlar və seçim edə bilsinlər. Yarmarkada payızlıq əkinlər ərəfəsində təbii ki, özünüz görə bilərsiniz ki, ən çox taxıl, buğda, arpa sortları nümayiş olunur və mövsüm ərəfəsində fermerlərimizin seçim etmək, iqlim şəraitinə uyğun taxıl toxumu, istər buğda olsun, istər arpa toxumu olsun, seçmək imkanı vardır. Sərgi satış yarmarkasında toxumçuların və fermerlərin səsləndirdikləri təkliflər qeydə alınıb, müraciətlərin icrası üçün tapşırıqlar verilib.